Son günlər Azərqaz İstehsalat Birliyinin 104 operativ xidmət şöbəsinə özünü birliyin əməkdaşı kimi təqdim edərək dələduzluq edən şəxs barədə müraciətlər daxil olub. Saxta xidməti vəsiqə ilə mənzillərə və fərdi yaşayış evlərinə yaxınlaşaraq abonentlərə qaz sayğacı və ya sayğacın kartının vaxtının bitməsini bildirib. Onların yenilənməsi üçün vətəndaşlardan 10, 20 və 30 manat məbləğində pul alıb. Birliyin 104 operativ xidmət şöbəsinin rəisi Xalidə Şimşək deyir ki, həmin şəxs ötən ildə buna oxşar əməllər törədib. Daxil olan müraciət və şikayətlərdən sonra polisə xəbər verilərək o saxlanılıb. Rəfail Əskərov törətdiyi əməldən nəticə çıxarmayaraq yenidən bu yolu əl atıb. Birliyin xidmət sahəsinin əməkdaşları tərəfindən Rəfail Əskərov üzərində Royal Əskərov adı yazılan saxta xidmət vəsiqəsi ilə dələduzluq edərkən iş başında saxlanılıb və polisə təhvil verilib. Son zamanlar vətəndaşlar tərəfindən 104 operativ xidmət mərkəzinə belə bir müraciətlər daxil olmuşdu ki, mənzillərinə gələn özünü Azərqaz İstehsalat Birliyinin əməkdaşı kimi təqdim edən şəxsi onların sayğacın müddətinin bitməsini bəhanə edərək və yaxud da ki, sayğac kartlarının müddətinin bitməsi və onun yenilənməsi bəhanəsi ilə onlardan müəyyən məbləğdə pul almaları barədə məlumat daxil olmuşdu. Biz vətəndaşlara bildirdik ki, bu şəxs Azərqazın İstehsalat Birliyinin əməkdaşı deyil. O hətta onlara saxta vəsiqə belə təqdim edib. Vətəndaşlar onu evlərində quraşdırmış, qapıda quraşdırmış kamera vasitəsilə foto şəklində bizə təqdim elədilər. Nəzərinizə çatdırmaq istəyirəm ki, Azərqaz İstehsalat Birliyi tərəfindən edilən bütün xidmətlər pulsuzdur. Belə bir halla rastlaşarlarsa aldanmasınlar. Abonentlərdən aldanaraq müəyyən məbləğlər Qaz İstismar İdarəsi adında müəyyən məbləğlər tələb edən şəxs tərəfimizdən saxlanıldı və polisə təhvil verildi. Elədim 3 dənə 5 manat. Neçə abonentdən nə qədər? 4 adamdır. 4-ün 10 manat biri verib, 20 biri verib, 30 da biri verib. İki vəsiqə göstər, özüm düzəltdim. Nə idi asfamilya? Əskər orada yox. Şəxsiyyət vəsiqəvi də təqdim edə. Əskər orada qalimə aram olur. Qeyd edək ki, o əsasən paytaxtın Nizami və Nəsimi rayonlarında abonentlərin aldadılması ilə məşğul olub.